Amina bayaq qeyd elədi ki, indi hər şey demək olar ki, bu sənəti toyla ölçülür. İndiçə vaxtı toy filan yoxdur da. Yəni bir gərginlik, əsəb yəqin ki var. Bu toylarla. Vaxtı ilə elə idi. Amina onun deməsi. İndi bundan sonra çıxacaq uza görə kim oxuyur, kim neynir, rəş görür, sənətlə kim idi məşğul olan? Vədim toy lazım deyil. Mən dedim ki, müğənnilərin bəziləri... Yəni, hədəf toy olmamalıdır, sənət hədəfi toy olmamalıdır. Hədəf toy olmamalıdır. Onu demək istəyirəm. Toyxananı səhnəyə daşıyırlar. Mən onu demək istəyirəm. Ki, toyxananı səhnəyə daşıyırlar. O olmaz, mən onu dedim. Amma toy əlbəttə ki, hamımıza lazımdır.